Korxana da. Bağara adam zat görməmsən? Baba. Azəhir Marta da qurban olayım. Sen ne yapacaksın ha? Sen hemen hem de göndermemiştim ha? Ama pek çayda... Azəhir Marta çayda! 400'ün bir öküz. Müəllimin ana. O da bu. Bu da müəllimin, bu da Allah satanlar olsun ya. Müəllim sana. Salam. Ne tersen? Yoldaş Baldın, özünüzü yaxşı yaparım. Ben məktəb. Ne olsun ha məktəb? Ben özüm işlerde okumuşam. Dicam məbra niye çağırmışsan? Abi şu an kişi çağıra bilmezdin. Ki bu var kişi kendi başını başından başa başa gelmişsin. Şu an kişi çağıra adında. Yaxşı, söz oldu görüm. Yoldaş Baldın, ben sizi bugün deyip bir il qabağa çağırmıştım. Ne olsun bir il qabağa? Zato gelmişim. Yaxşı. Şikayetim çok iyiydi, ancak şikayet edilen gün değildi. Utanma, söz onu de. O günlerim görürüm, kızlara sataşıb da olur. Kızlara neye sataşırsan, ha, öküz? Özür demedin ki, git, koçluq elə. Haa, oğlanlara sataşırmışam, hep bağcetler dan oxşadı. Yaxşı, o gün de görürüm, oğlanlar döyüb, oğlanlar şahit edilir. Oğlanlar neye döyünsün, ha? Ama çurbana deyimler. Hadi ses, ha, çurbana, ha. Sonra ne var? O gün de soracağım, Leyli Mecnun kim yazdı? Mahtım, mahtım, ne bak? Ha, mahtım, mahtım, neye bak sen, ha? Görmüşsün mühürüm senden korku. Hadi de, ha, beşe çiğin yazıttı. Ha, beşe deden yazıttı. Hadi de, sağır, sağır. Yoldaş var, lazım değil. Bugün bayramdır. Bayram kimdir, ha? Bayram, Tonzen. Ha, olmaya Kasım'da ki Tonzen deniyor, ha? Hayır, bugün bu mektebi kurtarır. Sizin de bir valideyn kimi ürək sözünüz olar, sözünüzü deyin. Düzdür, ben ürək söz deyə bilmeyeceğim. Ama cihaza verseydiniz bir tane dede mahlısını oynayalım. Buyurun. Thank you, thank you. Sağ olun, sağ olun. İcaza verin, ben İngilizce biraz qatıqlayayım. Qatıqla gene. I sent phone girl, fine. Hanımlar ve cənablar, aziz dostlar, aziz müəllimlər. For me, fair, I'm happy, fine. To bayram. Sizi bayram münasibətilə təbrik edirəm. May why? And for me, and for God. Mən səmimi arzularımı qəbul edin. Fair for me, azir why? Mən üç dəfədir ki, Azərbaycana gəlirəm. Onun İnkazın kəndi orta məktəbinə gəlirəm. Afirm, an, if, bu kənd haqqında çox eşitmişdim, amma özünü görməmişdim. I'm a Harvey, form called Mary. Sizin kənd həqiqətən də çox gözəldir. Fem, Arfin, Matthew, form, I. Mən istəyirəm, sizin kəndin məktəbi və müəllimləri haqqında kitab yazım. Five but I'm here, work fair. Gələn il bu kitabı sizə hədiyyə edəcəyəm. Fair, fine man. Bir daha sizi son zəng münasibəti ilə təbrik edirəm. Hey. Thank you. Thank you, thank you. Hey, sən mənim ağzımı niyə əyir? Cənab Səfi. Ben sizin ağzınızı eğmirəm, öz ağzımı eğirəm ki sizin ağzınızı oxşasın da. Goodbye, goodbye. Goodbye, goodbye. Goodbye. Sağ olun uşaqlar. Her kime sağ olun. Deyirsən abi, gülmən Məkkəyə dərsəcə işittir. Peki. Deyirsən gəli. Salam eş, mənim ne dərsəsin? Salam, buna da. Ben bura məktəb deyəm, Naxırazada gəlmişsin. Ha? Naxırına da. Ha? Ha, mabladır. Ha, olsun. Ha, göz deydi. Zahrima deydi, o neydi? Ha, özü yaxşı qara, bura məktəb. Şil ya. Məlim, abi nədir? Arvaşı yapasın. Arvaşı yapasın. Arvaşı yapasın. Arvaşı yapasın. Arvaşı yapasın. Ha, el olacak. Ha, yaxşı. Bak, görəm.
Dijonal seçen dersimiz nedir? Dersimizin adı ne? Dersimizin adı? Anikdot dağışmadı olanlar. Cahil anikdot da, anikdot ne de? Dersin adı ne? Ben yadıma düştü. Deyin ne dağışmış? Hiç ola. O demişsin öyle bir tane işte. Aha. Onu okudum. Okudun mu? İçinden bir şey çıktı. Ha oku cıra. Ben kutuğunu. Ha oku. Allah kutuğunu. Ha utan mı oku? Ben bilsin kapı nerede? O bak onun əhsərinin tuğusu deyilər e. Aha. O öz əyif olmasa nişanlısına yazdı. Oku cıra. Adı də sevgi məhdudları, pişti də yazdırı yazı məhdudları. Ey mənim alfa və beta kimi işıq saçan ultra bənövşəyik və Allah tək gözümə görünən sevgilim. Ben de saxla görürüm sevgilim. Ben ne oldu? Ne işin? Oxu. And içirəm müqəddəs Pifagor teoreminə ki, sizi iki hədd cəminin kvadratı kimi sevirəm. Gözəl qız, sizin 90 dərəcəli bucaq tərəflərinə bənzəyən kibrişləriniz mənim müstəvi ürəyimə sirkul kimi sancılmışdır. Əgər siz mənim qəlbimdə molekul, sizin qəlbinizdə molekul qədər mərhəmət varsa, mənə əzab verən bu reaksiyanı həll edərdiniz. Gözəlim, mən sənə iki vektorun skalyar vurulması kimi vurulmuşam. Əgər sizin mənə hər cavabı versəniz, mənim ürəyimə çarpaz düz xətlər çəkmiş olarsınız. Gözəl qız, siz mənim ürəyimə sevgi perpendikulları endirdikdən sonra, logaritmin cədvəli də mənim ürək döyüntülərimi hesablaya bilməz. İmza iki hədd cəminin kvadratı kimi sevən rasional oğlan. Aa, yaxşı. Dic olaq 5 vur 5 nəcədir? 5 vur 5? 5 vur 5, 25. Ay, sağ ol. Bəs 5-i bir-birinə 5 vuranda nə eləyir? Dərmadağın 25. Ay, sağ ol. Sənə də sağ ol. Bağdacı, Vatan məni yetişdirib bu ellərə yolladı, bu torpaq. Dur! Aa, dön! Ol mələ! Sağa, dön! Tamam, yoldaş! Kapitan, əsgərlər başlarını vermək üçün hazırdır da. Komandanın kaptanı, Seyşan Taşbalayev. Tamam əsgərlər. Ay. Qalmadı. Tamam əsgərlər. Hazır. Hazır. Yoldaş Eytan, rotada vəziyyət niyə belədir? Yoldaş kaptan, bizim rotada cəmi 60 nəfər əsgər var idi. Elə ölü bitən, qırılıb qaçan mavi kişidən qalar. Yaxşı, plan hərbi hazırlığı necədir? Yoldaş kaptan, hərbi hazırlıqdan başqa nə desən bilirlər. Məsəl üçün, quyu qazırlar. Nə bilim, boşmaqlarında da bir-biri bitin öldürür. Yaxşı. Əsgərlər arasında nə kimi tədbirlər görürsün? Mən əsgərlər arasında çox işlər görürəm. Məsələn, fransız görürəm. Bonjour! Bonjour! Əsgərlərin ərzaq vəziyyəti necədir? Yoldaş qapıcan, ərzaq vəziyyətləri belədir ki, bana et göndərlər, eti mən yiyirəm, sümi yiyirə, sümi yiyirəm. Biz əsgərlər? Yox. Yaxşı, əsgərlər... Sigaret göndərlər. Sigaretimi ben çeşirem, ah sabahını da tuğluyurem bu arada. Rütbenizi ne için attın? Yoldaş kaptan, bir tane adam vurdum öldürdüm, rütbemi atırdılar. Yaxşı, bəs bunların hərbi hazırlığı necədir? Çox yaxşıdır. Məsələn, istəyirsən onları sana təqdim edeyim. Hacbala Nərbalayev, yaxşı yumruq attığı üçün Rembo'nun. Nərbala Cürbalayev, yaxşı qulaq dişləri üçün Tyson deyirlər. Yoldaş Tyson. Siz bu əsgərlik müddətində nə kimi işlər gördünüz? Nə işlə məşğulsunuz? Nə necə? Əsgərbala Elmanlıların qulağını bir-bir dişləyib göndərdim Pedresan dedələrinin yanına. Oldu. Oldu.
Yaxşı. Təlimin vəziyyəti necədir? Gəlsin, görsədim, baxır. Sağa dön! Olmadı! Sağa dön! Olmadı! Fırla tepesi şadı dağılır! Durun! Ben bu işleri yukarı yukarı çatmayacağım. Niye? Bu ne vəziyyətdir? Niye? Bu vəziyyətə görə. Gelme. Abağımıza göğüs var. Burak evin yanına bakın. Bismillah. Kaya var. Ayşem o tarafa bakın. Keser. Ana pul ver ha, köpeği alacağım sana pul daha cahit kızra. Demek bir gün avtobusta iki tane arvat yol geyir. Düşürdüler bunlar aynanın kabağına. Arvatın biri deyir ki, o ayna asılsa ben öleceğim. Benim asmam var, ayna asılmağına canım çıkacaktı. O müşteri ne danışsan az, benim ürəyim xəstədir. Ayna bağlı olsa ürəyim partiyi ben öleceğim. Konduktor gəlir, işe karışır, alınmır. Dalla da hacılara otobüs durmuş. Konduktor çağırdı buraca. İlk gözü oyayım, ayna birini açıp boyu olsun. Sonra da ört olsun, biz de yolumuzu git.